Eşad bəy söylüyor ki, bu evin ev olması, bu ailənin bu qədər sürməsinin səbəbkarı mənəm. Mamam deyil. Yox, niyə? İkisi də. Yox, yox, ikisi də yox. Burada bu səbəb var. Aha, səbəb. Mən çox gözəl bilirəm ki, Eşad bəy insan səhv edəndə üzr istəməz, onun böhlüyü deməkdir. Bəli, bəli. Eşad bəyin bir açıqlaması olub, nə vaxt səhv edər? Gedirəm xanımımın yanına, əlindən öpürəm, üzündən öpürəm ki, sən Allah məni bağışla bir səhv idi. Bəs ona görə də 40 ildir bir yerdədir. Bəli. Onu hər adam bacarmır axı. Səhv etməsindən məni göstərsən, deyir hər adam bacarmır, məni göstərsən. Necə olur hadisə? Bir səhv etdiniz, getdiniz xanımınızın yanına, nə edirsiniz? Yox, həqiqi... O, artıq onu heç kimə demərəm. O, mənlikdir. Buradan xanımınıza nə söz deyə bilərsiniz? Elə bir ki, xətirinə dəymişsiniz. Elə də oradan da dəymişəm, xətirdən. Elə buradan deyirəm ki, Xalidə xanım, məni bağışla yenə. Sən doğrudan da dahi insansan ki, mənim kimi xəsiyyətli adama 41 ildir dözmüsən. Yalvarmam. Çökürəm, bağışla məni.